Hamiləliyin izlənilməsi zamanı trimester adlanan anlayışdan istifadə olunur. Trimester hamiləliyi bərabər 3 sikla, fasilələrlə bərabər 3 sikla bölür. Birinci trimester 11-ci, 14-cü həftəni əhatə edir. 10-cu həftəyə qədər embriyon adlanır, 11-ci həftədən sonra fetus adlanır. 11-14-cü həftədə izlənilməsi gərəkən NT, yəni boyun qatı qalınlığının ölçülməsi, nazal bunt, yəni burun sümüyünün ölçülməsi önəmli faktorlardır. Hamilə xanımlar bilməlidirlər ki, birinci trimester, yəni 11-ci, 13-cü həftə arasında mütləq ultrasəs müayinədən keçməlidirlər. Çünki bu həftədə NT, yəni boyun qatı qalınlığı, nazal bunt, burun sümüyü ölçülür. Bundan başqa GRL dediyimiz dölün baş hissə ilə büzdüm arası məsafə ölçüsü götürülür. Bu, dölün həftəsini göstərir. Eləcə də ürək vurğusuna baxılır. Ürək vurğusu 120-160 arasında olur ki, bu normal hesab olunur. 12-ci həftədə artıq cift formalaşmış olur. Cift adətən ön divarda yerləşmiş olur. Bəzən cift arxa divarda yerləşir. Arxa divarda yerləşən cift əgər daxili dəliyə yaxındırsa və yaxud da daxili dəliyi bağlayırsa, bu placenta previa adlanır. Bu zaman biz hamilə xanımlarımızı növbəti kontrol müayinəyə çağırırıq.